yollarına bak, deyin görür mənə nə gün desən sən. Nə gün desən sən. Bu belə gəzmək, bu ağaçdan tut, bu kolda dayan. Bəs də camaat da baxıb gülür. Yenə biraz o tərəfə. Ha, elə. Getdi. Ha. Ayda. Bir savadlanın da. Bu burada boş-boş dayanmaqdan sonra git bir nəsə oxu, kitab oxu, qazet oxu. Bir savadlan, nəsə öyrən. Hə, sən mənim qədər də şey bilmi? Mən nə qazet oxuyuram da? Sən? Yaxşı, onda mənə deyir ki, axırıncı dəfə qazetdə nə oxumusan? Bak, bir nənə mənə o deyir. Dünənləm qazet almışdım. Aha. Qazetdə yazılmışdı ki, araq içmək ziyandır. Araq insanın düşmanıdır. Düz yazıblar da, düz yazıblar. Mən də bundan belə bir qənaətə gəldim ki, bu gündən tar gedəcəm. Ha, deməli oxuduğun sənin başına dang elədi, ha? Deməli arağı tərk edəcəksən, ha? Ay, yox, qazet oxumağı. Ha, gəl. Salam əleyküm, doktor. Əleyküm. Ha, doktor, mən o gün gəlmişdim. Ha, böyrəklərimlə şahidim var da, mənim böyrəkləm ağrıyır. Demişdin, analiz gətir. Ha, mən analizimi cavabladım. Dəqiq, mən demişdim. Ha, da böyrəkləm mən öldürür, ya, ölürəm. Görə sən nədəndi sən bu böyrək? Nə biləm, oradadır da, can onu yiyin sən. Qadaş, araq içirsən. Valla doktor, içirəm, amma bir qram xeyri yoxdur. Qaqaş, Allah rızası üçün mənə əzir verir. Hədi, yaxşı görüm, bunlar sənin olsun, ikisi də orada oturub sağa oxşayan. Onlara vermə, onların da pulunu abi. Bəs deyim də, qardaş. Nə qədər, haradan çıx, metrodan çıxırsan dilənirlər, mağazadan çıxırlar dilənirlər. Qardaş, göd işləyində o qədər iş yerlər var, deyirlər, iş yoxdur, iş yoxdur. Bax, sənin yanındakı o kişi var idi, oturmuşdur. Ha, iki gündür yoxdur. Ay, sağ ol, yoxdur, haradadır, bilirsən? Yəqin, xəstələn veləyik də, nəqəsə? Xəstələn veləmiyib, üç mağaza, bax, o tərəfdə özünə iş tapıb qəşəngcənə. Hər ayda qəşəngcənə maaşını alır. Haba? Ha. İşə girdim, quru maaş işləyib. Mən bilirdim da, pul girin biridir. Puldan ötürü, ən alçaldıcı işlərlə də məşğul olar. Ay, qardaş. Allah, nə tərsən, necəsən? Görəm cənə hazırsan. Səhərdən. Səhərdən, bax, orada binada sənə baxıram. O yənə lang, bu yənə lang, gəlsən bura barang. Bəsdir də. Qardaş, bəsdir də, bax, hər gün baxıram balkondan. Bizim, bax, arvad uşaqlar da baxır ki, nə öyüd nəsiyyət verirsən, ne sən orada? O yənə yıxılırsan, bu yənə yıxılırsan. Bəsdir də, araq işində, qardaş, bəsdir də. Yox, düz deyirsən. Dünən öyüdə televizorda şeyə baxıram, bu kanal istə həkim canını verir ki, nə? Görürəm ki. Deməli, bir dənə doktor gəl. Bu tərəfə danış, ha? Ya, bu da adam yoxdur. Deyir ki, deməli, araq böyrəyə ziyandır. Mədiyə ziyandır. O da düz. Qara ciyərə ziyandır. Qara ciyərə vəbşə ziyandır. Ay, sağ ol. Mən də bu qərara gəlmişəm ki, bu gündən həftədə iki dəfə çox oldu, dəyən görmə. Ayda iki dəfə də çoxdur. İldə iki dəfə araq içməyəm.